أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد الله عز وجل من إذن الله برسالة ور أه شيخ عبد الرحمن ابن حسن رحمه الله رسالة في معنى كلمة التوحيد Təvhid kəlməsinin mənası haqqında risalə kiçik bir risalədir və burada çox çox önəmli, çox əzəmətli bir faydalar var. Yəni çox əzəmətli bir risalədir. Yəni ilk baxışda biz zənn edirik ki, bəsit bir şeydir. Bildiyimiz bir şeydir. Yəni biz təvhidin nə olduğunu, mənasını, şərtlərini, rüknlərini bilirik. Ancaq risaləni xüsusilə Şeyx Allama Ahmed ibn Ömər el-Hazimi Hafizallahu'nun şərhi ilə oxuduğumuz zaman görürük ki, yox. Nə qədər bilsək də, nə qədər danısaq da, bu haqqda nə qədər dərs hazırlasaq da azdır. Yəni məlumdur ki, necə alimləri təvhid haqqında onu təfsilatlı şəkildə, geniş şəkildə ən çox açıqlayan, ən çox kitablar təsnif edən alimlərdən olublar. Hətta onlar başqa alimlərin Əvvəlki alimlərin etmədiyi tövhüdün rukunları, şərtləri, vacibləri və s. ayra maddə-maddə sıralayıblar, onu açıqlayıblar. Onlar ən çox İmam İbni Teymiyyə, rahimehullah və İmam İbni Qayyim, rahimehullah-a istinad etmişlər və onların kəlamlarına daha geniş təsrifat vermişlər. Təfsilat vermişlər. Yəni səbəb odur ki, tövhüd ən əzəmətli elmdir. O kafirlə müsəlmanı ayıran tərəzidir. O cənnət və cəhənnəmin əhlini bir-birindən ayıran səbəbdir. O bütün rəsuluların göndərilmə səbəbi, bütün kitabların göndərilmə səbəbidir. Ona görə labuddur ki, o bəyan olunsun, labuddur ki, şərh olunsun, labuddur ki, oxunsun və əzbərlənsin. Xüsusilə zamanımızda özlərini el məhladılandıran, əslində isə Cəhm ibn Safanın və ya Davud ibn Cərcisin dəvətini aparan saxtakar dəvətçilərin çoxluğu, azdırıcı təvirləri, hilələri ilə bu barədə çox danışmaq zəruridir. Şeyx Abdurrahman ibn Hasan, rahimehullah, risaləyə başlayarkən buyurdu ki: "E'alam en a'zama shahadatan wa afradaha ala al-xalq qawlan wa amalan wa i'tiqadan ma shahida Allahu bihi li-nafsihi." min ixtisaseh-i bil-uluhiyyetun jami'u khalqihi azlam va abadan. Bu ki haqiqatan en azametli ve Allahın qulları üzərində en əvvəl fərz etdiyi şahadat o şahadətdir ki Allah öz nəfsi üçün özü üçün buna şahadat edib. Ve uluhiyyətdə bütün məxluqlardan əbədiyən və əzələn əbədiyən və əzələn əzəldən və əbədiyən özünü xususiləşdirib Yəni uluhiyyətdə bütün məxluqlardan özünü xususəsləşdirərək uluhiyyəti sırf nə edib Allah həzə və cəllə özünə yönəldib. Və bu söz etiqad və əməl ilə gerçəkləşən şahadətdir. Şeyx nə buyurur? Bu söz etiqad və əməl ilə gerçəkləşən şahadətdir. Şeyx ən əzəmətli şahadətin təvhid şahadəti olduğunu zikr edir. Əəzamu şahadətən ən əzəmətli şahadət. Şahadət nədir? Şahadət məsəldir. şahide yaşadu şahadatun fa'la fa yef'alu e, tefa'alum İbn-i Faris Rahimahullah şahide feyli hakkında şahide, şahadet etmek yani üç harften ibaret mücerred süresi bir feyli şahide feyli hakkında buyurur ki eşşin vel ha ve del bu üç harf eslun yadullu ala hudurin ve ilmin ve i'lamin Bu 3 hərf şə, hə, şin, hə və dal 3 şey nə edir? Dəlalət edir. 3 şeyə dəlalət edir. 3 şeyi gərəkli edir. Hazır olmaq, bilmək, bu haqqda elimli olmaq və bunu bəyan etmək, bunu bildirmək, elan etmək. Deməli bu kəlmə nəyi tələb edir? 3 şeyi. Hazır olmaq, bilmək və elan etmək. Necə ki Allah Rəsulullah sallallahu əleyhi və səlləm buyurdu ki, mən şəhidə ənə lə iləllah. Kim la ilahe illallah şehadet edərsə. Yəni şahidə kəlməsinin etibarlı, keçərli olması üçün şərtlər vacibdir. Yəni həm lüğət əhli, həm elm əhli ittifaq edib ki, şahidə kəlməsi üç şeyi: ilm, bəyan və hazır olmağı tələb edir. Bu üçündən biri olmasa bu kəlmə keçərsizdir. Elan, bəyan nə deməkdir? Yəni burada üçündən biri nədir? Bəyan etmək, elan etmək nə deməkdir? Yəni elmi başqasına bildirmək, bildiyin elmi başqasına bildirmək. Əgər bir qazi səni bir məsələyə şahidliyə çağırsa və sən bildiyin bir şeyi ona deməsən, elan etməsən, bu şahidə sayılır mı? Əsas sayılmaz. Yəni odur ki, şeyxin də dediyi kimi ən əzəməti Lə iləhəlləhə şahadəti nitq etməklə, yəni başqasına bildirməklə deməklə və bilinməklə keçərli olur. Çünki şahidə sözü yalnız bununla olur. Bu olmasa şahidə sözü nədir? Heç bir əhəmiyyəti şahid olaraq isimləndirilməz. Yenə e, İbnü Faris buyurur ki: "Fə əmmə qawluhu 'azza və cəllə şəhidəllahu ənnəhū lā iləha illə hūvə" Ansəki Al-İmran surəsi 18-ci ayədə Allah həzə vəcələ buyurur ki: "Allah özündən başqa, ondan başqa ilah olmadığını şahidçilik etdi." Fə qāla əhlül-ilm mə'nāhū a'lamu Allah. Əl-Məhli dedi ki, bunun mənası Allah bildirdi. Allah öyrətdi. Allah insanlara, yəni kimlərə öyrətdi? Qullarına öyrətdi. Qullarına öyrətdi ki, ondan başqa bir ilah yoxdur. Başqasına bildirməyi, başqasına öyrətməyi Allah hözrəyə ilə şahidə olaraq ayədə necə gətirdi? Şahidə. Deməli şahidə kəlməsinin, şahadət gəlməsinin, mən şahidçilik edirəm kəlməsinin keçərli ola bilməsi üçün başqasına elan etməsi, başqasına bildirməsi nədir? labuddur. Yəni ayədə keçən şəhidəllah sözü, yəni a'leməllah, Allah öyrətdi, bildirmək. İnsan bilmədiyi şeyi başqasına öyrədə bilərmi? Əsla. Odur ki, nədir? Şəhidə kəlməsinin, bu kəlmənin şəhidə adlanması üçün bilmək və bildirmək. Deməli, elm ilə bilmək, dil ilə onu nitq etmək nədir? Şərtdir. Bilmək və bildirmək. Bu şərtdir. Sonra <coughs> yenə alqamus kitabında buyurulur ki, əş-şəhadətu xəbərün qatîun. Xəbərün qatîun. Şəhadət qəti xəbərdir. Şəhadət nədir? Qəti xəbərdir. Və qaulul muvahhid əşhədu an lâ lə iləha illəllah bı məna xəbər verirəm ki qatiu bil vahdaniyyətih muvahid dediyi zaman bir muvahid mən la ilaha illallah şahidlik edirəm əşhedü an la ilaha illallah dediyi zaman bunun mənası nədir xəbər verirəm ki mən qati olaraq Allahın vahdaniyyətinə təkliyinə təklinindən xəbər verirəm qati olaraq fəliqatiu min fi'lil qalb və lisan mukhbirun an zalik Qətiyyət nədir? Qalbin feili qətiyyət. Bir şeyə qəti olmaq, qəti olmaq, bir şey haqqında qəti olmaq. Qəlb ilə onu bilmək, qəti olaraq və dil ilə ona xəbər verməkdir. Dil ilə onu xəbər verməkdir. Yəni qəlbi ilə qəti olaraq bilmək, elm ilə bilmək və dil ilə söyləmək. Demək ki, sən "Lə iləhə illəllahə şahidlik" etdiyin zaman şahadətinin nə olduğunu, nə zaman keçərli olduğunu biləcəksən. Şahadət edirəm sözündən əvvəl səndən tələb olunan şeylər nədir? Şahadətin nə olduğunu, nə zaman keçərlə olduğunu bilmək ki, bundan sonra sənin şahadətin Lə iləhəllah kəlməsinə şahadətin nədir? qəbul olunsun. Yenə yəni, Əl-Qamus da deyir ki, şahadət qəti xəbərdir. O xəbəri verən kəs onun haqq olduğuna, doğru olduğuna qəlbi ilə qəti əmin olmalıdır. Əgər zən və ya şəkk olarsa bu şahadət şahadət sayılmaz. Sonra Şeyx Əhməd ibn Ömər el-Həzmi rahimehullah buyurur ki, Hafizullah buyurur ki, qale Əbu Bəkr ibn el-Ənbarî fi qawlih muəzzin. Fi qawlih muəzzin. Əbu Bəkr el-Ənbarî muəzzinin bu sözü haqqında dedi ki, əşhedü an la ilaha illallah hansı ki, muəzzin azan verəndə deyir ki, əşhedü an la ilaha illallah a'lamu an la ilaha illallah wa ubayyunu an la ilaha illallah yani muazzin deyir ki mən bilirəm ilm ilə yəqin ilə bilirəm ki la ilaha illallahı bilirəm və onu bəyan edirəm eşhedu sözünü bilmək və bəyan etmək olaraq Əbu Bəkir ibn Əl-Ənbarî nə ilə təfsir edir? Yəni şək yoxdur ki Əbu Bəkir Əl-Ənbarî ən məşhur lüğət alimlərindəndir. O şahadət sözünü bilmək kimi təfsir edir. İlm kimi təfsir edir. Elm bellidir ki, qəti olana deyilir. Elm nədir? Qəti olana. Usul fiqdə elm nədir? Idraku şeyin ala ma huwa alayhi idrakan jaziman. Bir şeyi onun üzərində olduğu şəkildə, necə varsa tam olduğu şəkildə bilmək. Bir şeyi üzərində olduğu şəkildə bilmək. Cəzim olaraq, qəti olaraq, yəqin olaraq bilməyə nə deyilir? Elm deyilir. Əksi nədir? Məsələn, zən, şək Zənn nədir? İdrak köşəyinə məə ehtimal. Bir şey ehtimalla bilmək. Deməli sən Lə iləhəllahı zənnlə bilsən nədir? Bu şahadat keçərlidir deyil. Bu şahadət sayılmaz. Şək ilə bilsən nədir? Bu şahadət keçərlidir deyil. Bu şahadət sayılmaz. Yalnız nə ilə biləcəksən? Qəti olan bir elm ilə. Yəni bütün bunlardan sonra nəyə öyrəndik? Öyrəndik ki, cahil birisi mən şahidçilik edirəm dediği zaman Onun şahadəti şahadat adlanmaz, şahadat olaraq isimlənməz. Bir kəs mənasını bilmədən şahadat gətirərsə, həm lüğətən, həm də şərən nədir? Kafirdir. Həm lüğətən, həm də şərən kafirdir. Sonra arxasınca Əbu Bəkir e, ibn Əl-Əmbəri buyurur ki: "Və qawluhu əşhədu anna Muhammədən rasulullah" Şahadət edirəm ki, Məhəmməd Allahın rəsuludur. Az, Azan verən ki, müəzzinin. Əələmu və übəyyunu ănna Məhəmmədə rəsulullah. Yəni bilirəm və bəyan edirəm ki, nədir? Məhəmməd Allahın rəsuludur. Bu şahadətin cüzlərindən, şahadət kəlməsinin cüzlərindən nədir? İkisidir. Elim bilmək və bəyan etmək. Yəni qəlb ilə bilmək, dil ilə də onu bəyan etmək. Sonra həmçinin şahadət nəyi gərəkdir? 3-cü olaraq əməli gərəkdir. Əməli şahadət kəlməsinin içinə həmçinin nədir? Əməl daxildir. Şahadət kəlməsinin həmçinin əməl daxildir. Allahu əzzə vəcələ əməli şahidə olaraq adlandırır. Biz hələ təkcə şahidə kəlməsi üzərində danışırıq. Yəni hələ lə iləhə ləllə kəlməsini keçməmişik. Biz hələ bir kəs əşhədu Mən şahidlik edirəm dediyi zaman ondan tələb olunan şeylərdən danışırıq. Dədik ki, bu kəlmə nə tələb edir? Əməl tələb edir. Allahu Əzza və Cəlla Tövbe surəsində buyurur ki: Şəhidin əla onfusihim bil küfr. Öz nəfslərinə, öz nəfslərinin üzərində küfrlərini şahidlik edərlər. Kafirlər haqqında hansı ki, ayə deyir ki, kafirlərə ə, Allahın evlərini imar etmək, təmir etmək yaraşmaz. Halısı ki onlar öz nəfslərinə şahilik edərlər. Yəni kafirlər öz küfrlərinə necə şahilik edirlər? Yəni deyirlər ki biz kafirik əsla. Yəni heç vaxt kafirlər deməyib ki biz kafirik. Nə ilə şahilik edirlər? Əməllə şahilik edirlər. Demək ki şahadədə sözlə olduğu kimi əməllə də olur. Əməlləri ilə küfrlərini bəyan edirlər. Dilləri ilə deməsələr də. Allahu Zə vəcəllə kafirlərin əmlini şahadat adlandırdı. Deməli şahadat həmçinin nəyi tələb edir? Əməli tələb edir. Əməl də şahadətin 3-cü cüzudur. Ki bu olmazsa olmaz. Arxasınca Şeyx Abdurrahman ibn Hasan rahiməhullah buyurdu ki: "Ən əzəmi şahadətun və əfraduha aləl xalq". Məxluqların üzərinə ə, nədir? Fərz etdi ən əzəmətli şahadət. Fərz etdi, yəni vacib etdi. Deməli ilk vacib olan nədir? Təvhid. Təvhid kəlməsinə, şahadətə çağırmaq. Şahadətin nə olduğunu bildik. Düzümü? İc tələb olunan da nədir? Ona çağırmaq. Bunun dəlili nədir? Allah Rəsul sallallahu əleyhi və səlləm Muaz ibn Cəbəli yəmlə göndərdiyi zaman nə dedi? İnnekə tə'ti qawman əhlil kitab. Sən əhlil kitabdən, kitab əhlini olan bir qöyümə gedirsən. Fəliyakun avvalə mə da'vatuhum ilayhi şahadə an la ilaha illallah. Onları ilk dəvət edəcəyin şey Lə ilə Həllallah şahadət olsun. Yəni bugünkü sapıq dəvətçilərin bu kəlmənin mənasından xəbəri olmayan kəsləri namaza, oruca, həccə dəvət etməsi nədir? Batildir. Və buyurdu ki: "Və əfraduha al-xalq qawlan və əməlan və i'tiqadan." Şahadət gətirən adam üçün labuddur ki, bunu dili ilə desin. Dili ilə deyən labuddur ki, qalbi ilə eytiqad etsin. Qalbi ilə eytiqad edənə labuddur ki, əməli ilə göstərsin. Çünki şahadətdə murad tövhiddir. Və tövhiddə bu 3 şey cəm etməklə hasil olur. Bu tövhiddə bu 3 şey nədir? Labuddur. Üçündən biri olmazsa tövhid yoxdur. Bu 3 şey şahadətin rukunudur. Biri olmazsa heç biri yoxdur. Necə ki Əbu Talib tövhiddə eytiqad edirdi. Allah Rəsulullah sallallahu əleyhi və səllamin gətirdiyinin haqq olduğuna etiqad edirdi. Amma dili ilə iqrar etməkdən boyun qaçırdı, kafir kimi öldü. Əksi də belədir. Bir kəs dili ilə desə, ancaq qalbi ilə etiqad etməsə yenə də kafirdir. Bir kəs dili ilə desə, qalbi ilə etiqad etsə, amma əməldə göstərməsə yenə kafirdir. Bu üzərində icma olunmuş bir məsələdir. Bu üç rukun həmçinin nəyin rukunlarıdır? İmanın rukunlarıdır ən yəni, iman elə tövhidin özüdür eyni mənalı sözdür tövhid imandır iman da tövhiddir tövhidi olmayanın imanı imanı olmayanın da tövhidi yoxdur buna həmçinin şeyx mühammed ibn abdülvəhab keşfül şubuhat adlı əsərində işarət edərək buyurur ki buyurur ki məsələtun azimatun zəllə fiha man zəllə və gəltə fihim man gəltə deyək ki, bu çox əzəmətli bir məsələdir. Burada azan kəs azmışdır və burada səf edən kəs də səf etmişdir. Və huwa annə təvhidə kəmə yəkunü bil-i'tiqad vəl-qoul yəkunü kəzəlikə bil-əml. Həqiqətən təvhid nə, ol nə ilə olur? Ətiqud ilə, söz ilə, qoul ilə və həmçinin əməl ilə olur. Fəizə intəfəl əml intəfət təvhid. Əgər Ə, əməl olmasa, əməl gedərsə, nə olar? Təvhid gedər. Xəläyə <laughs> kifayət deyil ki, bir kəs Lə iləhəllallahın səhih olduğuna etiqad etsin. Lə iləhəllallahın dəlalətinə, Lə iləhəllallaha siqət olaraq nə eləsən etiqad etməsi kifayət deyil. Au en yaqulu la iləhəllallah ə an yəqulə lä iləhə illəllah və yəoxud lä iləhə illəllah deməsi nədir kifayət deyil sunəllə yəəml <tiqə catch avoid surprise> sonra sonra isə əməl etməsə bu nədir onun lä iləhə illəllah deməsi və yəoxud ona etiqad etməsi kifayət deyil intəfaəl əməl yədullə nəqdəh əməlin getməsi əməlin yox olması nəyə dəlalət edir təvhidin pozulmasına dəlalət edir Ə inşallah bununla kifayətlənərik. Ki, yəni bu Lə iləhə illallah kəlməsinə şahadət edən bir kəsin şahadət etməsi üçün, şahadətinin keçərlə olması üçün ondan tələb olunan şeylərdir. Nələrdir? Onu bilməli, qəti elimlə bilməli, yəqinlə bilməli, onu bəyan etməli və əməli ilə onu göstərməli idi. Kitab və sünnət bu 3 şeyi elimlə bilməyi ə başqasına bəyan etməyi və əməl ilə göstərməyi nə edir? Şahid olaraq adlandırır. Bunlardan biri olmazsa, bir insan bunu 100.000 də dəfə desə, onu nə etmiş olmaz? Şahidlik etməz, ol etmiş olmaz. Necə ki, Muhammed ibn Abdul Vəhab, Rəhiməhullahü aləyh, bürüyü ki: "Mən də Allah laylan və man abadallah laylan və nəharem." Kim gecə və gündüz Allahə ibadət edərsə, "Summədə anbiya'n awwaliyən." Sonra bir dəfə Peygambərə və ya xod vəliyə dua edərsə, faqat ittaqaza ilaheyn isneyn. Artıq o iki ilah seçmişdir, özünə iki ilah etmişdir. Läm yaşhadu la ilahəllah. Lə iləhəllahə ilə şahidçilik etməmişdir. Yəni dili ilə desə belə o şahidçilik nədir keçərsizdir. Yə, bu bugünkü günümüzün sapıq cəhəmin safının dəvətçiləri, onun səhabələri və ya xod Davud bin Cərcesin səhabələri sələflərin dəvəti nədir? kökündən batıl olmasının dəlildir. Çünki onlar insanlardan bu kəlməni nə ilə qəbul edirlər? quru-quru deməklə. Hə bir adam quru-quru Lə iləhəllah dedisə, bitdi. Artıq o nədir? bu onun misalmə olduğuna dəlalət edir. Hətta onların o qədər etiqadları o qədər daban-damanə zidddir ki, çünki batıl etiqad nədir? heç vaxt kökü ola bilməz. Batıl mənəcin kökü ola bilməz. İbn Teymiyyə rahimehullahın gözəl bir sözü var. Batıl əhlinin hər bir gətirdiyi dəlil nədir? Öz əleyhinə dəlildir. Sübhənəkəllahumma və bihamdik əşhədu an lâ ilâhe illə əntə əstəğfirukə və töbə.